bu günlerdir. Dekabr ayının 2'sidir. 2020-ci il. Yəni bu kənd ilk Azərbaycanlıları burada gördü. Laçının Mirik kəndindən görüntülər paylaşılıb. Görüntülərdən də görünür ki, ermənilər kəndi tərk edərkən bütün evləri yandırıb, ağacları qırıblar. Əskərlərimiz qeyd edir ki, uzun müddət sonra bu kəndə ilk ayaq basan azərbaycanlı onlardır. Həmin görüntüləri təqdim edirik. Bildiyimiz kimi Mirik kəndidir. Bu İsmailov Anardır. Anargilin ata yurdudur, babasının yurdusu, baba yurdu. Bak görürsünüz, bağda armut, alma, ağaçları necə qırıblar. Bu şərəfsizlər belə bir millətdir. Amma bak bildiyiniz bu ev heyvanını aparmayıblar. Bak bu yazığı qoyublar burada aş. Çünki şərəfsizlər, bundan xeyir görmürlər ona görə. Bak bu da bildiyimiz kimi Miriyin. İndi tanış gələnlər gəl qismət olar görərlər. Mirikdir, kağlarıdır. Bak bu kənddir, yanıb, bilirsiniz heç nə yoxdur. Belə də belə evlər var, bunların da dağıdıblar. Bu Mirik kəndi, bugünkü gün biz ilk bu kəndə girən Azərbaycanlılarıq. Yəni Azərbaycandan bugünə qədər heç bir kəs bura gəlməyib. Qismət olar görərlər, Mirikdir, kağlarıdır. Bak bu kənddir, yanıb, bilirsiniz heç nə yoxdur. Belə də belə evlər var, bunların da dağıdıblar. Bu Mirik kəndi, bugünkü gün biz ilk bu kəndə girən Azərbaycanlılarıq. Yəni Azərbaycandan bugünə qədər heç bir kəs bura gəlməyib. Bu günlərdir, dekabr ayının 2-sidir, 2020-ci il. Yəni bu kənd ilk Azərbaycanlıları burada gördü. Hələ ki bu qədər. Bunu da biz məndən bir miriklərə xatirə olaraq çəkirəm. İnşallah Bakıda onu mirik cəmaatına verərik. Qulaq assınlar.